xoşu belə idi. Belini operasiya elədilər, o uşaq çıxdı. Yarım şey elədi, basır. Belinin qusuru. Hə, belində donqarlıq var da, deməli. Hə. Nədir o? Belində olan problem nədir? Qoy baxsın lazım. Hə, bir də zəhmət olsun. Qoy, qoy, qoy. Düzdür. Bunda da beli görürsünüz. Yaxından gəlin çəkin. Heç bu çox yol yeriyə bilmir. Burası var, basır. Hə. Elə bir ciyarını birdən verə. Bu heç çox yol yeriyə bilmir. Piyada ben bunu her yere para bilmirəm. Heç lazım olanda elə. Hə, belində çox problemi həm. Ölür, yox. Elə bir onu uzanmağa da qoymurlar. Edir, ağrı verir. Şokda, dili də yox, ağzı da yox. Yəni mən də qalınan belə, glikor olunan da, yani ne kadar olar, bezmişəm şey, hayatımdan bezmişəm.